Rusiya-Ukrayna müharibəsi də qarşılıqlı hava zərbələri ilə davam edir. Gecə saatlarında Rusiyanın bir neçə regionu Ukrayna hərbi qüvvələrinin hücumuna məruz qalıb. Belqrad vilayətində pilotsuz uçuş aparatı hücumu nəticəsində 2 nəfər həlak olub. Bu barədə vilayət qubernatoru Vyacheslav Gladkov məlumat verib. Rusiya kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə Krasnodar diyarına da pilotsuz uçuş aparatları buraxılıb. Dron hücumu Tuapse şəhərində neft emalı zavodunda yanğına səbəb olub. Rusiya Müdafiə Nazirliyi gecə saatlarında Krasnodar, Belqrad, Kursk regionları və Kırım yarımadası üzərində ümumilikdə 102 pilotsuz uçuş aparatının vurulduğunu açıqlayıb. Ukrayna isə Rusiya silahlı qüvvələrinin ölkə ərazisinə 20 dronla hücum etdiyini açıqlayıb. Hərbi hava qüvvələrinin verdiyi məlumata görə Xarkov, Poltava, Vinitsa, Odessa və Nikolayev vilayətləri üzərində pilotsuz uçuş aparatlarının hamısı vurulub.